uzaqlaş. Qorxutma məni. Mən insanam. Eşidirsən insan. Mən istəyirəm rahat ol. Vur, kəs, öldür, doğra məni, amma qorxutma. Ailəmin, uşaqlarımın yanında rahat ölmək istəyirəm. Amma qorxuyla yox. Eşidirsən. Qorxutma məni. Qorxutma. Tak, stop! Nə oldu? Bir dənə kadrı çəkib qutara bilmirəm. Nədir, bu tarixi film çəkirik. İstidən öldüm, pencəyim nəyə? Narahat olma, qardaş. Qaqaş, dədə, qutarda sən. Seba, çək. Nə oldu reji yenə, nə oldu? Mamet, belə yox da. Eşdirsən məni. Belə yox. Baxıram, dialogun yarısından çoxu qoxdumdu, amma qoxdum yox deyək, yoxdur. Sonra da desən bizi çəkmirlər. Oyna da çəkək. Olmadı ki. Hə? Reji, alım var. Aha. Niyə? İşığı kəsirlər. 85 manat ödəməsən, heç nə. Nətər eləyin. Gül kimi oynayırsan da, monitorda niyə belə oynamırsan? Motor verəndə belə oyna da. Nəysə. Pul verilsə problemi qutaracaq. Bugünlük hə? Dir, bugünlük hə. Gətir 85 manat ver bunu. Reji pul var. Ağlaşma başladı da. Neyniyək? Çarə yoxdur, gətir. Necə? Mənə bax. Aparsan pulu verirsən evə, problemi həll edirsən, şəklin çəkib atırsan mənə. Deməli, sən mənə inanmırsan, Reji? Yox, inanmıram. Allah can sağlığa versin. Davay, davay, getdim. Getdim. Hə də bu Apple Box-a yığışdır da burada, nisə yazı şeylər qoysun. Kasıblar, sağ olun. Sağ olun. Bambin arvidəçi. Mamet bəy, onlar sizə şəkil çəksin. Nədən olmasın? Koreyadan mı gəldin? Ne güzəldi. Ay, vura, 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 ikisinə de. Siz də sağ olun. Ay, da. Həqiqətən arzumu reallaşdırdım. Can, can, şirinsin, şirin. Sağ olun, sağ olun. Öpürəmiz. Gələ, gələ, olə, gələ, bunu da çıxardın. Gedək. Oyla, sən mən o qədər geyindirib soyundurmuşsan ki, alacam axırda sən. Açda qapını. Dörd aydır ki, pulumu niyə vermirsən? Haradasan sən? Kisla, ya da onu vas xatil spəsiyyəcə. Azaşın var müstəlik edəcəyik. Vəziyyət çox rüzsandı, sənə xəbərin yoxdur. Kirayə pulun qiyməti qalxıb. Yaxşı da budur. Mən gedim, sonra danışaq. Yaxşı. Sağ ol. Bu nə sifət? Gedirsən mən. Tanırsan mən oturma. Ged otur orada. Hə. Səni öldürən adam var, bu o cənnətdir, Allahım da olsun. Gülmü, özündə xəbərim var sənə. Günü gündən oturuma gedir sənə. Bəs də ondan borcu al, bunun borcunu ver, ondan al, buna ver. Bəs də. Almaya bir şey çatmır. Çəkmirsən, içmirsən. Sağa getmirsən, sola getmirsən, belə yeyibsən oğlan da deyilsən. Amma nədir də problem? Hə, bilmə, Vüqar, bilmirəm, vəziyyət pisdir. Sən də görün, papadan nə xəbər? Atam,
Adamı da aparatda saxlamaq çox zor var da. Yadıma salmayın. Evi saat, kiraya qal, nə bilim. Deyirəm, bəlkə kişini götürüb gətirəsən yanıma. Həm bir evin kirayəsini verərsən, həm də gözünün qabağında olar da. Hara gətirməyəm? Sən bilmirsən, bütün gün orada-buradayam. Hara gətirməyəm kişini? Pul var. Unitazın qapağını açırsan, içindən boruz yiyəsi çıxar. Hə? Mən Ramin tanıyırım da. Rəhmətli. O dədəsi də əhqab söhbəsi. Bildin nə kimi? Bildin o neydi? Ummanı da parıb verir həkimə. Adi vitaminlər var. Ağabey özünü sistem edir. Sonra da belə şəkilini çəkildi. Borç yerlərinə göndərdik, öldürəm. Salam əhərim, necəsən qardaş? Bax, görsən qardaş evdəyən. Vay, sistem altındayım, bax. Qolumu deşim var, necə yerdən. Narahat olma, bax. Bir ayağa durum, pulu verəcəm, arxayın ol. Öpürəm səni. Səni diri-diri yiyəcəm, Kəzo. Diri-diri. Yaşı? Məhərləməliyim. Tərsən, dayı. Səncə? Verəcəm də, maaş da verəcəm, arxayın. Sən nə tər adamsan? Mən sənə başa düşəmirəm. Orada eləmək görürəm, hər gün televizordasan, çəkilişlərdəsən, nə oldu balam, sən pul qazanmırsan, ha? Olmadı ki, bu. Dayı, sən elə danışırsan ki, görmə, dələt uzam nəyəm. Necə danışırım mən sənlə? Ha? Bura gəl. Gəl bura. Görürsən bunu? Borc dəftəridir. Bu, iki binanın borc dəftəridir. Bu da tək sənə işləyir, Mamet. Olmadı ki. Qələt eləmədik səndən bir-iki dənə zarafat elədik. Ayağın yer alıb deyəsən. Bu məhlədə bir nəfər deyə bilməz ki, mən onu tələstirmişəm, ya sıxışdırmışam, başa düşürəm. Heç kəs kefindən borcu yazdırmır. Bilirəm, imkan yoxdur. Amma daha sənin söhbətin tamam başqa söhbətdir. Ama bu neynirə? Stop! Həh! Nə oldu, Mamet? Nə olmalıdır, divardan oynayıram. İndi nə qan eləmirsən? Heç kəs qan eləmir. Neynirsən, ey? Heç səni silöz adamlarla işləyirəm. Ay, silöz özün sən. Gəl bura. Salam, əllim. Elə kəsəm. Mən sizi çoxdan da axtarırdım, pərəsiz şiarınızam. Xayiş edirəm, bunu məndən qəbul edin. Səhədiyyədir, əl işidir. Təşəkkür edirəm. Sağ ol. Çox sağ olun. Var olun. Uf. Sən can, gəl yığışdıraq da bunda, rədd eləyək də. Sən nəyə görə dözməlisən, ey buna? Nəyə bəs? A, milyon da aktor var, ey. Zəng elin birinə gəlsin, qaça-qaça. Ay, o, adamın Allahı var, aktor kimi bir aktor deyil, oynayanda oynayır da, ey, öz aramız. Əli, pul istəyəndə bomba oynayır. Bəs də. Pul əliyət də, pul. Zatən pul qoymayıb kinomuza bugünə, aktora çatanda pulu yoxdur. Köyə ikinci rejissora çatanda paçqalarla pul gəlir. Ay, ikinci rejissor kimi əziyyət çəkən yoxdur, ye. Proyektin əvvəlindən axırına kimi səninəndir. Gecəsi gündüzü yoxdur. İtin zülümünü çəkir ikinci rejissor. Saxla, beynim dolub onsudur. Xəzri dağdır, ha. Çıxıq burdan gedək balığıdır. Yaxçı balıq olcu. Bəkarsan deyəsən. Dur, gedişin məşq ol. Dur, hazırlaş gələ. Obrusu səhnə. Thank you.
Salam cavan oğlan. Siz kimsiniz? Adım Səməd. Nə lazımdır? Həm də səbirsizsiniz. Darıxmayın deyəcəm. Hə, sizi Məhərrəm göndərib. Pulum zadım yoxdur ya. Yox, mənə heç kim göndərməyib. Elə qəbul edin ki, mən sizin fanatınızam. Sizinlə şəkil çəkdirmək üçün buradayım. Olar. Bu paltar, papaq, ümumiyyətlə bu geyim, bu 90-cı illərin dəbinədir belə, hə? Nə olur ki, mənim geyimimdən? Həmişəki adi geyimlərimdən biridir. Siz mənə oyun oynuyorsunuz. Qətiyyən. Adınız necə oldu? Həm də yaddaşdırsınız. Dedim axı Səməd. Şad olmadım. Dostlar, qardaşlar, canciyərlər. Bayaqçına görə hamınızdan özür istəyirəm. Yəni, oldu da, qapaq atmışdı. Olsun, olsun. Gəl, olan şeydir. Hazırsan? Hə. Biraz dəyişiklik eləmişəm. Orada, baba, burada otursan. Hə, otursan burada. Deməli, sənin tərəf müqavimin olacaq. Niyə? Niyə? İstəmirəm. İstəmirsən? Yox, mən ömür boyu tək oynamışam, daş divar. Necə deyirsən? Başlaya bilərik, hazırıq. Hə. So, okey. Bir dənə külək getsin. Hamı yerinə! So. Hazır! Kamera! Motor! Belə özün yaxşısan, artist. Toy qutarsa inşallah. Artist? Tərəf müqabilimsiz. Bəs mən bayaq sizi... Adınız şeydir sizin. Moment! Stop! Getdi. Adım Səməddir. Nə edirsən, ay Moment? Boşu düşməm, necə edirəm? Tərəf müqabili ilə oynayıram. Hansı tərəf müqabili ilə? Hədə o! Deyə bu ilə. Onlar məni görmür axı. Mən sənə demişdim. Demişdim, bunu baş xərəbdir. Gicliyə qoyum, sən özü. Nə danışırsın siz? Kim gicliyə qoyub? Nə danışır bunlar? Ay cəmat, bu nə deyir bunlar? Nə tər yer, kim gicliyə qoyub? Bu boyda kişini görmürsün. Mamed, bəsdir. Afir istəyir bu. Sənki olmadı. Pul istəyirsən? Nə? Pul yoxdur. Nə pul? Pul yoxdur. Ay kişi, bəsdir də. Neyini sənin üçün? Həkim çağır, ha? Siz nə danışırsan, nə həkim, nə pul? Siz məni gic yerinə qoymuşsunuz. O boyda aktor atmışsa ortalığı, indi məni gic yerinə qoymuşsunuz. Tüpürümsə texniki heyətə də, işə də, kinoya də, senariyə də, o boyda dambadırım toy üçünə kino çəkinlər. Hələ məni gic çıxardırsın, pul. Dincəldin? Başa düşürəm səni. Bir balaca səbr elə, sakitləş. Çünki indi deyəcəyim sözlər bir balaca məntiqə sığmaya bilər. Bütün gördüklərin, eşitdiklərin hamısı realdır. Yuxuzab görmürsən. Mən sənə iş təklif eləmək istəyirəm. Nə iş? Deməli, bizim işimiz bu dünyada ilişib qalan ruhları... Kimi? Ruhları. Qarşı tərəfə keçirtməkdir. Bəzi ruhlar var ki, müəyyən səbəblərdən ilişib qalırlar burada və biz də sənin kimilərin vasitəsi ilə onların problemlərini həll edib, onları rahat şəkildə o birisi dünyaya yola salırıq. Asıl deyim, yəni mənə gəlir ki, mən ölmüşəm. Təmiz yoxudur. Yox, başıma bu gəlir, nəsə verə. Mən bir dənə əynimi dəyişim gəlim olar. Dəqiq olsun. Yorulmadın mı oğlum? O. Kaldın mı?
5 dəqiqə. Anamın canı 5 dəqiqə. 5 saniyə gətirirsən. Oh. Eşitdim, davay. Nədə? Yenə qaça qaçdasan? Dayı. Borc yerlərdən qaçırsan? Yox, ey. Hə? Qulaqası məni görürsən. Ha, görürəm. Kör deyiləm ki, görürəm. Bunu... Nəvəmi? Yox, yenə nəvə, bunu görürsən. Başın xarab olub səni, hə? Görmürsən bunu? Hə? Başın xarab olub səni, hə? Kimə deyir ki? Hə? Sən iş tapmışam. Ruhları bu tərəfdən o tərəfə keçirir. Nə gicdirsən, hə? Axmağın biri axmaq, hə? Nə içmirsən sən, hə? Yox, mən sən deyirəm. Rədd ol burdan. Yox, rədd ol burdan. Deyir mənə ruhları keçirmək lazım. Ruh da ruh nədir? Ha, utanmırsan sən küçük? Sən belə qudurmusan, hə? Əclafın biri əclaf. Sən öz səni polisə verməsəm, atamın oğlu deyirlər. Gör atası yaşlı kişiyə nə deyir, hə? Utanmırsan, tez sənin sifətlə. Ay, danışılır kimi başın qasım səni. Rədd ol burdan, axmağın biri axmaq. Gör səni başına nə oynayırsan. Əclaf, danışığına bax, ha, bunu. İnanmamağın normaldır, Mamet. Başa düşürəm səni. Qaldı bacarmağın, narahat olma. 100% bacaracaqsın. Niyə mən? Sən tək deyilsən. Sənin kimlər çoxdur. Sadəcə hər kəsin öz missiyası var. Qaldı sənə, sən də seçilmişsən. Səbəbsiz deyil. Bütün tapşırıqları yerinə yetirəndən sonra ümid eləyirəm ki, heç bir borcun qalmayacaq. Üzr istəyirəm, qardaş. Bəs nətər olur ki, normalda mən ruhları görməli deyiləm. Xəmin, necə olur mən səni görürəm? O təsbihi görürsən? Hə. Bax, əlindəki o təsbihin vasitəsi ilə. Onu biz vermişik də sənə. Yo, bunu mənə çəkilişdə fanat verdi. Düzdür. O bizim adamdır. Bizlə işləyir. Aa, nə oldu? Dəlisən sən? Sən? Nə mən? Heç. Deyən, sən başda olasacam, deyən. Başa düşmədim, mən nəcəm? Yox, şey, qələm var üstündə. Ayıq, o qələm nə gəzir? Qələm istə. Eləm. Qardaş, bir dənə qələm ver də. Yox. Məncə eləmə. Yox, deyən. Qardaş, qələm ver. Danışmaq olmaz, yazmaq ki ola. Nə oldu be? Desin. Təzə işimdir. Qutlardan bağlı day. Sən təkrar edirsən, ötdün! Sən məzələnirsən mənə. Nə giz yenə varmısan? Ha, bax da. Ha, orada heç kim yoxdur. Sən yaxşı qədə özü həkimə göstər. Nə oldu, Mamir? Dincəldin? Bir dostum var idi, ara yerdə onun da aram dəydi. Sus da, Mamir, danışma. Ümumiyyətlə, ruh adı çəkmə. Sən bir də ruh desən, qarşı tərəf sənin söyüş döyüdüyünü zənn eləyəcək. Axı sən söyüş döyməyən nadir oğlansın. Yox. Özün haqqında yaratdığın bu cür gözəl əfsanəni niyə puç eləyirsən ki? Hə, dükandakı o balaca qız səni videoya çəkib, gedib baxa bilərsən. Bir də təsbihi də itirmə. Yaxşı, Səməd, mən tutaq ki, razıyam sizin işləm. Bəs ünvanı necə tapın? 4 dəfə. 4 dəfə nə? Təsbihi 4 dəfə çəkirsən, maşın gəlir arxanca. Səni gətirir bizim ofisə. Başqa sualın var? Yox. Dayı, dayı məni görürsən. Ha, yaxşı bax. Görürəm də, kör deyiləm ki. Bəs bunu? Nəvəmi deyirsən? Hə, yox, bunu görmürsən. Ha, başın xarab olur sənin. Hə? Nə deyirəm, nə deyirəm? Ha, nə gicdirsən, ha, sən? İçmirsən, sən? Axmağın biri axmaq. Rədd o çıxmağını görmə, ha? Dayı, bu mənə deyir ki, sən... Sən vursan, nə... Dayı, bax, nə istəyirsən, anı üçün? Əzizlərimin, baba, atamın canını anında olsa, mən bilməmişəm, nə demişəm. Sən ki, bilirsən, mən söhüş söyən deyiləm də, yəni, hamı bilir bunu. Şokdayım, bax... Sabah, la, psixiatrın qəbuluna gedim. Valla, dayı, yəni, mən ömür boyu belə söhüş söyən olmamışam. Yəni, mən... Bilmirəm, nə deyim, yəni bu dəqiqə yer aralansa girərəm ora. İnan ki, bax, özümə gələn birəm. Sən məni demirsən. Mən hələ də özümə gələn birəm.
Sən deyəsən illərlə söyüş söymədin, söymədin, axırda yığıb hamısını yağdırdın sifətimə mənim. Yeri get. Dayı, bağışlayırsan məni. Yaxşı da, yeri get. Öpürəm dayı, sağ ol, başına verib sən. Alo, Şeydulla. Ha, bu da hərəkət deyirsən, qapının açarını dəyişmirsən, əşyalar atmırsan bayıra. Hə? Hə, no, kişinin işə borcu olar da. O qədər adam borcu deyəm ki... Səni başıva salafan klok keçirdim, kanalizasiya lükuna itələnməsən, mən alacaq adam yoxdur. Hə, gel, yaxşı ilə verməyəm, cəhənnəm o. Sağ-sağın babası. Bağlasın bu sesən öl, həyat bənsiz mənasız etsən öl. Deyiləm qırsak qız, sesən öl. Bir də deməzsən öl, desən öl. Mən ölüm, desən öl. Sinacaq, əlində oyuncaq. Bir gün qalacaq, yiyəsiz oyuncaq. Sinacaq, qalacaq, oyuncaq. Sinacaq, qalacaq. Kəncəl, yenirsən? Hə, məhərrəm, necəsən? Sağ ol. TikTok-da da yoxsan da səni də şiirdən zaddan atım. Yox. Gör, hərə gəlmişəm, Ta-ta-ta-ta! Sən yenirsən orada? Aa, qıstatı! Deyəm, bəlkə kişinin yanına gəlmişəm, elə borç söhbətini kişi ilə bağlı ya. Sarapat edirsən? Bak, şu zamp burada. Ba, gördüğün aparatı. Bu da ba, buradan gelir toka. Hala hazırda mən işin pulu yığanam, kişindeki ev yiyesin. Bir de bak, bunu belə, ba. Elə mi, neylesin? And olsun Allah'a, sen de ki pulu getirip kaytaracağım. Git de artı mı, oktarsın da. Şıkla geçsin. Narahat olma, kurban sana, elə mi elə şey? Məhərrəm, kurban olmasa, mənə bak, der, getirip pulu verirəm. Keco. Eşitsən məni, qurban olursan neyinirsən özün bilərsən, sənə axırınıza və şans verirəm. Özüm ölüm. Ya pulu götürüb çatdırırsan, başsa qurban. Ya da ışıqlığa gedir. Başqa söhbət olamaz məhərəm, pul səndədir, arxayın ol, qurban sən. Sənə axırınıza. Sözümü deyirəm. Başsa qurban, başsa. Ölürəm də. Kişi, çaşıb ölüb zada gəlsən, ha. Mənə lazımsan. Dört dəfə. Dört dəfə nə? Təsbihi dört dəfə çəkirsən, maşın gəlir arxanca.
Qadruh Mamed, yeni iş yerinə xoş gəlmişsən. Bilirdim gələcəksən. Bura bizim ofisimizdir. Bu yoldaşlar işçilərimiz, Şadruh dostlarımızdır. Şadruh Mamed, salam. Rövşən bəy. Rövşən bəy bizim dəftərxana müdürümüzdür. Bütün məlumatlar ilk olaraq ona gəlir, o da bizlə paylaşır. Bu isə Süleyman bəydir. Süleyman bəy eyni zamanda sənin hami tərbiyəçin olacaq. Digər şöbələrdə real insanlar var. Eşidirsən, amma görmürsən. Bizim işimiz burada ilişib qalan ruhları digər tərəfə ötürməkdir. Onun da yerini Süleyman sənə başa salacaq. Bu barədə də heç vaxt heç kimin yanında danışmaq olmaz. Onu da bilirsən niyə. Düt. Oh, bu isə bizim ofisimizin gülü Cale xanım. Mamed, yeni işçimiz. Şadruh, Cale. Yaxşı cənablar, qalxaq. Buyurun. Agil, 77-ci ildə doğulub, özü ustadır. Bütün məlumatlar bu kitabda var. Mənim çox özür istəyirəm. O, nə yazdı müəllim oranın? Təzə gəlibsən, yüzün məni yorursan, yorma da. Süleyman bəy, biraz nəzakətli davransa ola. Bilmirəm ki. Gələ. Gəl. Necədir, ceyranımız xoşuna gəldi? Yaxşı deyəm, o sürücü danışmır. Nəsə? Bu sürücüdür, maket. Maketdir? Maket başa sürür? Ay, mərkəzdən idarə olunur. Necə? Ay, yorma da mənə, yaman çox sual verirsən. Gəl, gəl, otur, gəl. Ay, uşaq. Ay, birinci böyükçüsən, indiki cavanlarda qalmır işdə. Narahat olma. Süleyman əmin, hər şey sənə başa salacaqdır. Bura bax, qormusan ki. Belə də. Mən çox özür istəyirəm. O ofisdə bir dənə belə niseriozun söz var, Şadruh. O nə deməkdir? Niseriozun sənsən. O Şadruh bizim kreativ şöbənin yeni ideyasıdır. Bəs o mənası nədir onun? Yəni, ruhum şad olsun. Qısaca, şad ruh. Deyirəm, o kreativ ideyanın müəllifini ikinci dəfə dirildib öldürmək olar görəsən. Məni ikinci səfər öldürən hələ manasından olmayıbdır. O ideya mənimdir. Mən fikirləşmişəm. Nəsə belə bir şey fikirləşə bilərsən, çatar qabiliyyəti. Belə yox. Belə ideyə fikirləşim. Sənin səsin mənim beynimə düşdü ya. Olmasa da bir musiqiyə qulaq asaq. Dağlamıza hər şeyi səhər gedəcəm. Salam mələkün, olubdu, tez görək, dinən görək, tezlə. Tezlə, ay, bilirik də, bilirik. Sən, əgər sən buradasansan, nəsə olubdu, sənə biz göndərməliyik o bir tərəfə. De. Bilirsiniz. Bilirəm, bilirəm, səndə nəsə vicdan əzabı çəkirsən. Bax, burada hər şey yazılıb, görürsən. Aa. Hər şey yazılıb, de, tezlə. Mən
usta kimi bir evdə işləmişəm. Aha. Ev sahibi çox pis adam idi. Aha, pulum kəsirdi. Yox, alçaldırdı məni. Pulum kəssəydi daha yaxşı olar. Mən bundan heyfimi çıxmaq üçün. Bu məni görür. Davam elə. Fikir vermə, fikir vermə. Necə görürüm? Uzun söhbətdir, sonra danışarıq. Mətləbə keç. Mən də ondan heyfimi çıxmaq üçün divarlarına yumurta bastırmışam. Deyirəm də, deyirəm də, vicdan əzabı çəkirəm. Bura bax. O yumurtdan oradan çıxarsaq. Ha? Ha, yox. Deyirəm, o yumurtdan oradan çıxarsaq. Of, elə rahatlaşaram. Süleyman, niyə indi bax, deyə. Sənə pul verirlər, yoxsa konfetki alırsan. Buradan o yüzə sən fikirləşməlisən də, fikirləş görək nə eləmək olar. Salam, əleyküm. Əleyküm, salam. Usta çağırmışdınız? Yox. Bizdə belə bir məlumat var ki, daha doğrusu qonşulardan şikayət ediblər ki, evinizdən dəhşət pis iyi gəlir. Kim şikayət? Dəqiq yadımda deyil, həm də bu pis mənada deyil. Yəni, yaxşılıq üçün, yəni gəlmiş hissə kömək eləyək ki, pis iyi aradan qaldıraq. Necə əll eləyə bilərsiniz? Çox asan. Baxın, bizdə belə bir xüsusi aparatlar var, görürsünüz. Bu cihazın vasitəsilə biz 5 dəqiqə ərzində pis iyi mənbəyini tapırıq. Yaxşı, bu servis mənə neçəyə başa gələ? 50 manatım. 50 manatla bütün məsələ həll olunacaq? Əlbəttə ki. Özü bək saxla. Ha? Gəl, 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 gəl. Aqsaqqal, gəl də səndə. Yox, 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 sən işimi gör, günlə. Mənə iyi verir. Vay, vay. Aha. Hüf, deməli belə. Görək bizim aparatımız haranı göstərir, haranı göstərir. Aparat, aparat, aparat. Gəl, burada görən yoxdur səni. Nə deyirsən, oğlum? Heç nə, dayı, deyirəm, sən də gəl burada, darıxıram. Yox, yox, sən işimi gör, mənə iyi verir. Görək aparat haranı göstərir, haranı. Hə, asaqal deməli, bura yüngülvarı dağılmalıdır. Dağılmalıdır, dağıt da. Dağıt deyirsiniz, dağıdaq. Yaşdırmıram, ey sənə. Hə, zamanda niyə belə zulüm verirsən? Ayıbdır, ayıbdır. Düzgün hərəkət eləmirsən. Elə bilirsən, vicdan əzabı çəkmirəm. Amma məni alçaldırdı da. Deyirdi ki, ustadan iti gəlir, yəni tərriyir. Mən də heyfimi çıxmaq üçün elədim də. Sən elə bilirsən, bu yaxşı adamdır. Əclafın biri deyək. Ay, vay, vay, vay. Üf. Aqsaqqa. Vay, vay, əclafa bax ya, belə də alçaqlıq eləmək olar, belə iş görərlər. Qutaraq bu söhbətləri, problem həll olundu. Həll olundu, həll olundu. Halal malundu, halal malundu. 50 demişdin, 100. Hala bir 150 verirəm mən sənə. 50. Gedək, dayın sənə çaxır verəcək, sənə qulluq eləyəcək. İstəmirəm. Yumurtdan bir də qalıb. Görürsən, dən eyniyib də, belə də iş görərlər. Dayıcan, deyirəm bəlkə günah sənin özündə olub. Nə mən oldu? Bəyək özün dedin ki, rəhmət deyə ağzına gələndiymsən, təhqir eləmsən, alçaltmısan, nə var ki, tərriyirdi. Tərrəmək də xəstəliydi də, düzdür. Yox, tək bu tərrəmək yox, mən olsa bu ustalarla düz gəlmirəm. Niyə? Bundan qabaq ki, ustayla mənim yoldaşım qoşulub qaçmışdı. Odur budur mən bunda, görən gözüm yoxdur. Düzdür, indi rəhmətə gedib, Allah rəhmət eləsin ona. İndi səhv eləmişəm, Allah mənim də səhvimdən keçsin. Amin. Olacağı çarı yoxdur, belə olub da. Hə, elədir. Yaxşı, indi biz bu pulu niyə yiyək? Bu pullar bizdə qalmalı deyil. Gələk kiməsə ötürək. Ha? Oğluma. O pulu oğluma verin. O da fəhliş deyir. Yazıq adamdır. O pul ona versəniz, o qədər savab qazanarsınız. Mümkündür. Mümkündür.
Salam əleyküm. Əleyküm salam qaqa, nə lazımdır? Qaqa, Allah sənin dədənə rəhmət eləsin. Allah ölənlərinə rəhmət eləsin. Mən rəhmətli ədalətin oğluyam. Ədalət kim nəyə qaqa? Əv balaca da, nə kalibinator ədalət. Qaqa, mən tanımıram, ey ədalət. Əsənin dədən rəhmətli, mənim rəhmətli dədənlə dostluqlardan, ha? Qaqa, mənim ədalət adlı dədəmin dostluğunu yox. Sən səhv salırsan. Nə danışırsan, ha? Mənim dədəm sənin dədənə 50 manat borcluydu. Gə bunu verim, yoxsa mən səhərə tən yatam verim, nə qədər alın. Elə vaxt gəlmişsən ki, elə pul lazım idi, marketə getməliydim. Can, abidə. Hə, yox, yumurta almalıyam, bu şərəfsiz evliyəsi bizi yox boğaza. Qaqa, istəyirəm bu yumurtaları yığam divara, üstündə qışbat eləyəm. Hə, sabit dədəmə siləti verim. Heç vaxt eləmə. Niyə qaqa? Eləmə, heç vaxt eləmə. Əzəmətdim! Çatdıq. Usta, gedək. Mamed, sənki bura kimiydi? Buradan özün. Sağ olun uşaqlar. Yəqin ki, görüşərik, Mamed. Ümid edirəm ki, çox gəz. Sürücü. Şadro. Təbrik edirik, Mehmet. İmtihandan üzü ağ, alnı açıq çıxdığına görə. Çox sağ olun. Amma onu deyim ki, növbəti işin biraz çətin ola bilər. İndikinə nisbətən. Fikrini dəyişib eləməmsin? Dəyişmək deyəndə ki, başqa yolum yoxdur axı. Jalə xanım. Götür. İlk qan ararındır. Sən borçlarına baxanda bir şey deyil. Gülə-gülə xərclə. Gedək. Bura. Gel
Keşo! Keşo!